Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda iş qrafiklərinin dəyişdirilməsi ilə bağlı məsələ yenidən aktuallaşdı. Bu məsələ ilə bağlı Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev iş qrafiklərinin dəyişdirilməsinin Bakıda sıxlığın aradan qaldırılmasına kömək ola biləcəyini qeyd etdi. Azərbaycanda iş qrafiklərinin dəyişdirilməsi ilə bağlı məsələ həmişə aktual olaraq qalıb. Elə bu məsələ ilə bağlı Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev danışıb. Belə ki, Musa Quliyev iş qrafiklərinin dəyişdirilməsinin Bakıda sıxlığın aradan qaldırılmasına kömək ola biləcəyini qeyd edib. İş vaxtları məktəblərin, universitetlərin dərs qrafiki müxtəlif saatlara çəkilsin və hamı eyni vaxtda səhər evdən çıxıb axşam evə qayıtmasın. Bu zaman çox böyük sıxlıq və gərginlik yaranır. Hesab edirəm ki, təkcə pandemiya dövründə deyil, sonrakı vaxtlarda da xüsusən Bakı şəhəri üçün bu məsələ çox aktualdır. Deyə Musa Quliyev, dərs və iş qrafikləri 1-2 saat fərqlə tərtib olunsa, həm nəqliyyatda sıxlığın aradan qalxacağını, həm də bu insanların kütləvi şəkildə bir yerə toplanması və virusa yoluxanların qarşısının alınmasına kömək ola biləcəyini qeyd etdi. Belə ki, fərqli vaxtlarda işdən çıxan adamlar marketlərə, idman zallarına, restoranlara və digər yerlərə də fərqli vaxtlarda gedəcəklər və həmin məkanlarda gərginlik və sıxlığın qarşısı alınacaq. 1-2 saat fərq təkcə iş yerlərində deyil, həmçinin sosial həyatımıza da rahatlaşma gətirə biləcək. Komitə sədri onu da vurğulayıb ki, bununla bağlı Avropa ölkələrinin təcrübəsi də var. Bəzi Avropa ölkələrində bir sıra yerlərdə iş səhər saat 7-də başlayır. Vacib deyil ki, hər yerdə iş səhər saat 9-da başlasın. Saat 7-də, 8-də, 10 və 11-də də iş başlaya bilər. Tez işə gələn də işdən tez çıxacaq və digər işləri ilə məşğul olacaq. Bu tədbir həyata keçirilə bilər, bununla bağlı özəl sektora tövsiyə verilə bilər. Dövlət qurumları da qərar qəbul edə bilər ki, hansı iş saatı neçədə başlasın. Qeyd edək ki, Tibbi Ərazi Bölmələrinin İdarə Birliyinin sədri Ramin Bayramlı bildirib ki, səhər və axşam saatlarında işə gəlib gedənlərinin sayının nizamlanması, nəqliyyatda sıxlığın yaranması üçün təkliflər hazırlanaraq operativ qərargaha təqdim edilib. Onun sözlərinə görə sıxlığın yaranmaması üçün müəssisələrə müraciətin edilməsi nəzərdə tutulur. Belə ki, Ramin Bayramlı iş yerlərinə işçilərin 3 qrupa bölünmələri və ayrı-ayrı saatlarda işə gəlmələri ilə bağlı müraciət etmək istədiklərini də bildirib. Sabiq Müdafiə Naziri Rəhim Qaziyevə xəsarət yetirən şəxsin kimliyi bəlli oldu. Belə ki, Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Acıyev Rəhim Qaziyevin xəsarət alması ilə bağlı başlanan cinayət işi üzrə keçmiş kürəkən tərəfindən törədilməsi faktı üzrə istintaq araşdırmalarının başlanıldığını bildirdi. Sabiq Müdafiə Naziri Rəhim Qaziyev dünən iyunun 12-sində günün ikinci yarısı naməlum şəxs tərəfindən kütalətdə vurulduğunu bildirdi. Nəticədə sabiq nazir başından ağır xəsarət alıb. Rəhim Qaziyevin sözlərinə görə onu vuran şəxsi görməyib, hadisə bir anda baş verib. Hadisə Yasamal rayon ərazisində baş verdiyindən sabiq nazir 28-ci polis bölməsində ifadə verib. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi Elşad Acıyev sabiq nazir Rəhim Qaziyevin xəsarət alması ilə bağlı Cinayət Məcəlləsinin 221.1-ci maddəsi ilə Yasamal rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanıldığını bildirib. Elşad Acıyev Rəhim Qaziyevin xəsarət alması ilə bağlı başlanan cinayət işi üzrə keçmiş kürəkəni tərəfindən törədilməsi faktı üzrə istintaq araşdırılmaları başlanıldığını bildirib. O qeyd edib ki, keçmiş kürəkən tərəfindən Rəhim Qaziyevə əvvəllərdə analoji qaydada xəsarət yetirilməsi ilə bağlı hazırda məhkəmə prosesi aparılır. Xatırladaq ki, Rəhim Qaziyev 1992-93-cü illərdə Azərbaycanın müdafiə naziri olub. Bakı-Naxçıvan-Bakı marşrutu üzrə ləğv edilmiş reislərdən bilet alan sərnişinlər aviabiletləri ödənişsiz dəyişə biləcəklər. Reisin yerinə yetirilməməsindən imtina edildiyi halda isə aviabiletin dəyəri həmin sərnişinlərə tam geri qaytarılacaq.
Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı-Naxçıvan və Naxçıvan-Bakı reyslərinə aviabilet əldə edən, lakin karantin şəraitində uçuşların dayandırılması ilə əlaqədar həmin aviabiletdən istifadə edə bilməyən sərnişinlərə təkrar müraciət edib. Müraciətdə deyilir ki, qeyd edilən sərnişinlər ləğv edilmiş reyslərə aviabiletləri 7 iyul tarixindən yerinə yetiriləcək reyslər üçün yeni tarixlərə ödənişsiz dəyişə biləcəklər. Reysin yerinə yetirilməsindən imtina edildiyi halda aviabiletin dəyəri həmin sərnişinlərə tam geri qaytarılacaq. Bakı-Naxçıvan və Naxçıvan-Bakı marşrutu üzrə ləğv edilmiş reyslərə aviabiletlər üçün ödənilmiş vəsaiti sərnişinlər Nizami küçəsi 126A ünvanında yerləşən aviaşirkətin xüsusi ofisinə müraciət edərək yer ala bilərlər. Yeni aviabiletin rəsmiləşdirilməsi üçün aviaşirkətin elektron poçtu vasitəsilə və yaxud çağrı mərkəzinə zəng edərək müraciət etmək lazımdır. Xatırladaq ki, iyunun 18-dən etibarən Azal, Bakı-Naxçıvan və Naxçıvan-Bakı marşrutu üzrə reysləri bərpa edir. Uçuşlar həftədə 2 dəfə çərşənbə axşamı və cümə axşamı həyata keçiriləcək. Avropa Parlamenti İrəvanın Ermənistandan Dağlıq Qarabağa yeni yol çəkmək planlarını qınadı və bildirdi ki, bu qərar Azərbaycanın rəsmi orqanlarının razılığı olmadan və beynəlxalq hüquqa zidd olaraq verilib. İyun ayının 11-də Avropa Parlamenti İrəvanın Ermənistandan Dağlıq Qarabağa yeni yol çəkmək planlarını qınayıb və bildirib ki, bu qərar Azərbaycanın rəsmi orqanlarının razılığı olmadan və beynəlxalq hüquqa zidd olaraq verilib. O gündən indiyədək Məxməri İnqilabın yalançı qəhrəmanının hakimiyyəti bərk qorxuya düşüb və artıq daha dəhşətli aprel müharibəsinin astanasında olduqlarını gizlətmirlər. Elə bu gündə erməni mətbuatında Avropa Parlamenti Bakının müharibə üçün yaşıl ışıqlarını yandırdığı başlıqlı bir yazı dərc edildi. Yazıdan görünür ki, Paşinyanlar bəri başdan ucuzacaqlarından əmindirlər və nəyin bahasına olursa olsun yeni alovlana biləcək müharibəni dayandırmaq istəyirlər. Bakıda ara supermarketlər şəbəkəsinin mağazalarının birində süni qiymət artımı qeydə alınıb. Bu barədə isə həmin supermarketdən alış-veriş edən müştəri sosial şəbəkə hesabında məlumat paylaşıb. Mağaza rəsmiləri isə həmin məlumatı təkzib edib. Bakıda ara supermarketlər şəbəkəsinin mağazalarının birində süni qiymət artımı qeydə alınıb. Bu barədə müştəri sosial şəbəkə hesabında məlumat paylaşıb. O bildirib ki, mayın 24-də 2 manat 55 qəpiyə aldığı eyni pendiri ötən gün 3 manat 49 manat əldə edib. Müştəri hələ digər aldıqlarının qiymətlərini müqayisə etmədiyini bildirib. Ara supermarketlər şəbəkəsinin rəsmiləri mağazalarının birində qeydə alınan süni qiymət artımı iddiasını isə belə münasibət bildirib. Belə ki, həmin məhsulun 24 maydan 3 iyun tarixinədə yendirim kampaniyasında olduğu qeyd edilib. Ona görə də məhsul qeyd etdiyimiz qiymətdə təklif olunurdu. 4 iyundan etibarən isə kampaniya başa çatdığından əvvəlki qiyməti ilə satılır. Həftə sonu karantin rejimindən istifadə edib qiymətləri qaldırmaq fikriniz isə tamamilə yanlışdır, deyə açıqlama verilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.